Hoş gördük değerli dostlar, hər vaxtınız xeyir olsun. Bakının mərkəzində Təzəpir məscidindeyik. Tanınmış təhsil mütəxəssisi. Azərbaycanda təhsil deyilərkən yada düşən ilk isimlərdən biri, eyni zamanda Azərbaycanda demokratiya uğrunda mübarizlərdən, Azərbaycan Demokratiya ve Rifa Hərəkatının və partiyasının quruzu üzvlərindən olan dəyərli Məlahət Müşüdlünün vəfatından məhz bugün noyabrın 28-də 2 il ötür. Həm onu sevənlər, həm onun yaxınları, həm onun silahdaşları, həm onun şagirdləri bugün buradadırlar. Az sonra onun anım mərasimində iştirak edəcəklər. Nə deyə bilərik? Azərbaycan savaş apararkən, Azərbaycanın ən şərəfli günlərində 2 il öncə həyatdan köçdü, sakit köçdü öz xarakteri kimi və bugün 2 ildən sonra onu bir daha anmağı, yaxınları borc bildilər. Biz də gəldik, iştirak elədik. Bu üstünə yatsın deyək. Nə qədər ki Azərbaycan var, nə qədər ki millətimiz yaşayır, Məlahət xanım və onun kimi Azərbaycanın çağdaş tarixində imzası olan şəxslərin yeri hər zaman görünəcək. Allah rəhmət eləsin. Tanınmış ziyalımız, uzun illər Azərbaycanda təhsil üzrə ekspertlərdən sayılan Azərbaycan Demokratiya ve Rifah Partiyasının və hərəkatının təsisçilərindən olan Məlahət xanımın anım mərasimindeyik. Anım mərasimində onun yaxınları, onu sevənlər iştirak edirlər. 2 il öncə məhz bugün, noyabr ayının 28-də vaxtsız olaraq onu sevənləri tərk elədi və onu sevənlər bugün burada Məlahət xanımın xatirəsinə yığışırlar. Nur içində yatsın. Xanım bizi qoyub getməsi bizə çox ağır oldu. Sonuncu 10 il olan ki, biz hər anımız bir yerdə keçmişdi. Mənim doğmalar bir yandan onlar üçün çox əziz idi. Mənə də elə o qədər əziz idi. Yəni, mən demirəm, onlardan qabağa keçir. Onsuz çox çətin. Bir də mənə xanım yadımda bir sən izi qaldı. Onun dünyasının dəyişməsi bizim müharibə günlərinə düşdü, 2-ci Qarabağ müharibəsinə. O evdəki ailəsinə mənə də deyirdi ki, ağlamayın məni. Mən onsuz da gedəsiyəm, amma deyir, şəhidlərimizi ağlamalıdır, o cavan uşaqlar ölür. Mənim ağlanmağımı heç bir mən qəbul edə bilmirəm. Ürəyimiz sıyrıldı, getdi. Elə biləm ki, harasa gedir. Mənim üçün o dünyayı harasa gedir, onu görmürəm. Amma o elə biləm həyatdadır, mənim üçün əbədidir. Ancaq ayrıca deyəm.
Bildiğim var, evden gedən var, bir de evden gedən var. Məlahət xanım evden getdilər. Onu həmişə xatırlayanlar öz dostlarını, öz fikirlərini, öz sırdaşlarını xatırlayırlar ki, bura biraz təsəllidir. Bir təsəllidir de olur ki, nə vaxtsa ruhlarımız görüşür. Ruh şad olsun, nur içində yaz. Bugün hamımız əzizimiz Məlahət xanımın vəfatının ikinci bölümünə toplaşmışıq. Təşkilər olsun ki, Məlahət xanımın haqqında keçmiş zamanda danışırıq. Bu hamımız üçün çox ağırdır. Həqiqətən də Məlahət xanım bizim həm əzizimizdir, həm bir dəyərimizdir. Varlığı ilə bir dəyərdir, bir etalonidir. Uzun müddət məktəblərə birlikdə getmişik Məlahət xanımla. Mən bir əsbət əsrəsizləsi nümayəndəsi olaraq Əjdər müəllimlə birlikdə. Allah hər işinə rəhmət eləsin. Amin. Məkarları cənnət olsun. Nə xoş bizə ki, biz bugün onların yolu ilə yeriyirik, onların yolu ilə yürüyürük, buna cəhd edirik. Allah Azərbaycanımızın ərazi bütövlüyü uğrunda canından keçmiş bütün şəhidlərimizə rəhmət eləsin. Eyni zamanda Azərbaycan təhsili uğrunda, Azərbaycanın müstəqilliyi uğrunda, təhsil sahəsində çalışan və bugün bizlərlə olmayan hər bir keçmiş dostlarımıza, keçmiş əməkdaşlarımıza da Tanrıdan rəhmət diləyirik, ruhlar şad olsun. Bu günləri biz ADR partiyasının, daha doğrusu ADR hərəkatının idarə heyətinin üzvü, sabit idarə heyətinin üzvü Məlahət Mürşüdlünün yas mərasiminə gəlmiş. Məlahət Mürşüdlü elə bir vaxtda dünyasını dəyişdi ki, həmin vaxtda pandemiyanın sərt qanunlarıydı. Çox təəssüf ki, o vaxtda nə ehsan vermək olardı, nə hüzur yerinə getmək olardı. Və həmin ərəfədə ADR partiyası çox böyük itkilərlə üzləşdi. Ondan öncə Hikmət Hacızadəni itirdik, sonra da onu. Bugün ailəsinin dəvəti ilə yas mərasimində iştirak elədi. ADR partiyasının bütün əməkdaşları, üzvləri bu tədbirdə iştirak elədilər. Xatirəsinə əziz tutduq, sayğılarla, Allah rəhmət eləsin, ailə üzvlərinin ruhu şad olsun, axır qəmləri olsun, nə demək olar? İtkilər yalnız bizim cərgədən gedir, ADR partiyasından təbii, yəni həyatın qanunları da elədir ki, ölənlə ölmək olmur, qalanla. Ancaq gerek yolunu, mübarizə yolunu tutup gedəsən. Allah rəhmət eləsin. Bugün biz Azərbaycan təhsilinin əvəzsiz simalarından biri, Azərbaycan təhsilində kifayət qədər əməyi olunan, tanınan, Azərbaycanın ictimai sektorunda, vətəndaş cəmiyyəti sektorunda kifayət qədər əməyi olan və tanınan, sevilən, seçilən, özünün yeri olan Azərbaycanda azadlıq, demokratiya istiqamətində, mübarizədə özünün xüsusi yeri olan dəyərli Məlahət xanımın anam mərasiminə yığışmışıq. Azərbaycan xanımlığının bir nümunəsi idi. Azərbaycan təhsilində və digər sahələrdə, həm təhsildə, həm vətəndaş cəmiyyətində və digər kimi, həm də partiya quruculuğu sahəsində, o cümlədən ADR-in bir hərəkət kimi formalaşmasında və onun partiyaya transfer olunmasında xüsusi əməyi olan, xüsusi yeri olan dəyərli xanımlarımızdan Allah gəni-gəni rəhmət eləsin, yerini dəyişdi eləsin. Məlahət xanımın xatirəsi, əziz xatirəsi həm təhsil ictimaiyyətinin, həm vətəndaş cəmiyyəti ictimaiyyətinin, həm Azərbaycanda demokratiya və azadlığında mübarizə aparan insanların qəlbində daim yaşayacaq. Nur içində yatsın. Allah xanım bugün yas mərasimində deyir. Sadəcə onu deyə bilərim ki, Allah rəhmət eləsin. Biz gözəl bir ziyalı, həm əqidəli bir xanımızı itirmişik.
bu bizim için büyük bir itki ol Vadiyyat Partiyası için. Aynı zamanda halkımız için çok büyük bir itkidir. Sadece ben onu deyim ki, bugün burada duydum ki, benim hem yerimde. Gurur duyuyorum ki, benim torpağımda belə əqidəli insanlar var, hanımlar var, bəylər var. Allah rəhmət eləsin. Vurğun bəyə, ona bunlar bizim torpağın əqidəli insanlar olublar. Eyni zaman xalqını, vətəni sevən insanlar olub. Ailələrinə başsağlıq diləyirəm və səbir diləyirəm. Allah rəhmət eləsin deyirəm. Arifə xanım, təşəkkür edirəm ki, Arifə xanım, siz bugün təqdim olunmuşsunuz. Bəlayət düşündü, mənim üçün çox dəyərli bir insandır, çox əziz bir insandır. Çünki çox uzun müddətdən bəri tanıdığım bir ziyalı xanımdır, bir əqidəli xanımdır. Yəni, hər zaman onu Azərbaycanın dərdini çəkən, ağrısını çəkən, onun əzabını çəkən bir insan kimi görür və mübarizədə görür. Və Məlahət xanım həm də bir ziyalıdır, alimdir. Və Məlahət xanımın buradakı əzizlərinə də başsağlığı verdi. Allah məkanını cənnət eləsin. Əminəm ki, əməllərinin müqabilində mütləq cənnətdədir. Və Allah əzizlərinə səbr versin və məkanı yeri cənnət olsun. Allah taladan Məlahət xanıma rəhmət diliyirəm. Bu uşaq olsun. Partiyamız adından, partiyamızın sədri Qubad bəyin adından, mərhumənin yaxınlarına, doğmalarına, əqrəzaçlarına hamısına başsağlığı edirəm. Məlahət xanım haqqında danışmaq çox çətindir, çox ağırdır. Məlahət xanımı çox qısacı olaraq belə xarakteriz eləmək olar. Mənim düşüncəmdə məhz o belə həkk olunub. Ziyallığın nümunəsi sözündə, özündə, əməlində bütün bu keyfiyyətləri birləşdirən bir şəxsiyyət. Çox tez getdi. O rəhmətə gedən günlər mən xəstəxanadaydım. Açıq deyirəm, həmin gün mən məlumatı eşidəndə iki qat daha ağır bir duruma düşdüm. Yandım. Yüzüm yalnız qısa bir post paylaşmağa çatdı. Məlahət xanım, əzizimiz Vurğun bəy, Hambet bəy, Hikmət bəy, Tofiq bəy, Səftər bəy, bacısız buraxma baxsın mı bizi, belə tərs tərk etdin. Axı biz də səni çox sevirdik və lap çox. Təbii ki, bundan sonra da sevəcəyik. Allah ruhunu şad eləsin, daim qəlbimizdədir. Allah. Məlahət xanım, Allah rəhmət eləsin. Məkanı cənnət olsun, qəbul nurla olsun. Məlahət xanımla biz demokratiya və hərəkatında, idarə heyətində bir yerdə olmuşuq. Mən onun ictimai siyasi fəaliyyət haqqında danışmaq istəmirəm. Kifayət qədər deyildi. Hamıya bəllidir. Mən sadəcə Məlahət xanımın adında bir şeyimə demək istəyirəm ki, qeyri-adi adam idi. Biz idarə heyətində demək olar ki, hər həftə idarə heyətinin iclasında görüşürdük. O rəhmətə getməmişdən qabaq da heç vaxt ağrıları haqqında, xəstə olmağı haqqında bir kəlmə də demədi. Yəni, çox qeyri-adi insan idi. Allah rəhmət eləsin. Sözlərə söyləmək olar heç şübhəsiz. Mən bu ayaqlarda dedim, toplumun işıqlandırılması üçün çalışan insanın yeri də heç şübhəsiz işıqlıdır, nurludur. Kimi şad olsun, həmişə xoş xatırlayırıq. Üstə gələk də bizim simsarlığımıza rəğmən özünlə o qədər xoş xatırlarımıza apardı. Çox xeyir. Şad olsun bir daha. Amin.